Oruç haqqında 7 yanlış fikir. Birinci yanlışlıq. Çinmək, duş qəbul etmək olmaz. Həqiqət. Çinmək olar. Sadəcə başı bütünlüklə suyun altına salmaq olmaz. İkinci yanlışlıq. Ağız suyunu tüpürcəyə udmaq olmaz. Həqiqət. Oruç tutan şəxsin ağız suyunu udmasında heç bir məhdudiyyət yoxdur. Üçüncü yanlışlıq. Ağzı yaxalamaq və dişləri təmizləmək olmaz. Həqiqət. Olar. Sadəcə diqqət etmək lazımdır ki, su boğazdan aşağı getməsin. Dördüncü yanlışlıq. Orucluq vaxtı toy bayram keçirmək olmaz. Həqiqət. Mübarək ayda toy etməklə bağlı heç bir məhdudiyyət yoxdur. Məhdudiyyət hər zaman olduğu kimi haram məclislərə və bunlara xas atributlardır. Beşinci yanlışlıq. Namaz qılmayan oruç tuta bilməz. Həqiqət. Bunlar iki müxtəlif vacib əməllərdir. Lakin onlardan birinin yerinə yetirilməsi, digərinin yerinə yetirilməsindən asılı deyil və bununla şərtlənmir. Altıncı yanlışlıq. Səhvən nəsə yeyəndə və ya içəndə oruç pozulur və onu artıq davam etmək gərək deyil. Həqiqət. Səhvən nəyisə yemək və içmək orucu pozmur. Amma oruç tutduğunuzu xatırladığınız anda dərhal qida və maye qəbulunu dayandırmaq və qida qalığını ağız boşluğundan xaric etmək gərəkdir. Yeddinci yanlışlıq. Oruç tutan iynə və peyvənd vura bilməz. Həqiqət. Bilər. Məhdudiyyət yalnız qidanı əvəz edən iynələrə, məsələn, qlukozaya aiddir.